Salam, dəyərli izləyicilər, kanalımıza xoş gəlmisiniz. Bugün sizə satışda olan daha bir mənzili təqdim edirəm. Başlamadan öncə 2 saniyənizə ayrı kanalımıza abunə olmağı və bu mənzil haqqında fikirlərinizi bizimlə bölüşməyi unutmayın. Mənzil yerləşir Həzəsonovda, Həzəsonov metrosuna piyada məsafədədir, yaxın məsafədədir, eyni zamanda Gənclər Parkının da düz yanındadır. Yeni tikili binada, yeni təmirli və yaşayış olmamış mənzildir. 3 otaqlıdır, otaqların da hamısını sizə göstərəcəm. Başlayırıq ilk öncə mənzilin giriş hissəsindən. Bura bizim giriş qapısıdır, girişdən sol tərəfdə şkaf kupe yığılıb. Bunun içərisini göstərim sizə. Dərinlik çox yaxşıdır, demək olar tam axıra kimi yığılıb, yuxarı hissələr də şkafdır. Oturmaq üçün yer nəzərə alınıb, paltarları asmaq üçün. Girişdə döşəmə, granit üstü döşəmədir. İşıqlandırma da spotlardan istifadə olunub. Əlavə olaraq bura işıqlar yerləşdirilib, gizli işıq da var. Otaqların yerləşməsi sizin nəzərə çatdırım. Girişdən sağ tərəfdə mənzilin ümumi sanuzel yerləşir. Mənzildə ümumilikdə 2 ədəd sanuzel var. Bura çamaşırxanadır. Solda yataq otağı, mətbəx, qonaq otağı. Bura isə mənzilin İkinci yataq otağıdır. Gəlin, başlayaq qonaq otağından. Mən bir-bir bütün otaqları sizə göstərim. Buradan daxil oluruq mənzilin qonaq otağına. Çox geniş, işıqlı qonaq otağı var. Təxmini ölçüsünü sizin nəzərə çatdırım. 30 kvadrat olar. Bəlkə biraz da artıqdır, yəni təxmini ölçüsünü nəzərə çatdırım. Çox genişdir, həm eni, həm uzunu yaxşıdır. 3 pəncərəsi var, daha doğrusu mənzilin bir eyvanına buradan çıxış var, mənzildə ümumilikdə 2 ədəd eyvan var, birinə də mətbəxtdən də çıxış, oranı da göstərəcəm sizə. Mərkəzdə gözəl lüstrumuzu görürsünüz, yerləşdirilib, gizli işıq spotlar öz yerində, pərdələr asılıb hazırdır. Bura işıqlar, bir sözlə hər bir şey nəzərə alınıb bu evdə, ümumi olaraq bu tərəfdən də göstərim təmirini. Keçək. Digər otaqları da göstərim sizə və onu nəzərə çatdırım ki, geniş olduğundan bura istənilən ölçüdə mebel dəstini tam rahat yerləşdirmək imkanınız var həm o tərəfdən, həm bu tərəfdən, yəni tam rahat bir mənzildir. İnsə keçək, mətbəxi göstərim sizə. Buradan daxil oluruq mənzilin mətbəxinə dediyim kimi. İlk öncə onu qeyd edim ki, girişdə olan üstü döşəmə burada da davam etdirilib, burada granit üstü döşəmədir. Yeni mətbəx mebel yığılıb, tam axıra kimidir, 3 hissədən ibarətdir. Şkaflar da çoxdur, gəlin içərisini göstərin sizə. Dərinlik də idealdır. Üstü mərmərdir, qaz peçi aspirator qoyulub hazırdır. Soyuducun yerini görürsünüz, burada nəzərə alınıb. Gözəl lüstrumuz yerləşdirilib, spotlar yenə öz yerində. Hər bir şey hazırdır və buradan da mənzilin ikinci eyvanına çıxış var. Nəzərə çatdırım ki, mənzillər də çox, eyvanlar da çox genişdir. Buna canlı baxanda da şahid olacaqsınız. Keçək digər otaqları göstərim sizə. Bayaq dediyim kimi girişdən sol tərəfdə bir yataq otağı yerləşir. Buranın da çox geniş ölçüsü var, çox böyük ölçüsü var. Belə deyim, təxmini 25 kvadrat olar. Yəni, çox genişdir, bura rahatlıqla bütün mebeli, yataq dəstini yerləşdirmək imkanınız var. Belə deyim, taxtın yeri bu tərəfdə nəzərə alınıb, gözəl lüstrumuz, spotlar, TV internet çıxışı əks tərəfdədir, kondisionerin yeri də qoyulub hazırdır, burada da pərdə asılıb. Yəni, hər bir şey hazır vəziyyətdədir mənzillikdə, ümumilikdə, sadəcə, belə deyək, əşyaları yerləşdirib yaşamaq qalır. Bura isə mənzilin digər yataq otağıdır. Bura əsas yataq otağıdır, yəni valideyn yataq otağı. Digər yataq otağı ilə demək olaraq eynidir, ola bilər 200 kvadrat azdır ölçü olaraq. Burada yerləşməyi nəzərə çatdırım, taxtın yeri bu tərəfdədir. TV internet çıxışı isə əks tərəfdə. Yenə lüstur, spotlar, hər bir şey asılıb hazırdır. Və bu yataq otağının ayrıca sanitar qovşağı var. Girişdə qeyd etmişdim, mənzildə ümumilikdə 2 ədə sanitar qovşağı var. Biri budur, ayrıca yəni bu yataq otağına aiddir. Ümumi olaraq göstərirəm, bütün aksesuarlar hamısı qoyulub hazırdır. Bu isə duş kabinin yeridir. Yəni ora qoya bilərsiniz. Dediyim kimi, duş, unitaz, maydadır, hər bir şey hazır vəziyyətdədir. Keçək, digər, deməli burada çamaşırxanadır. Demişdim sizə, girişdən sağda yerləşir, yəni paltaryan yeri.
burada nəzərdə tutulub, bura yəni ölçüsü yaxşıdır, şkaf yığa bilərsiniz, paltarlarınızı, ümumiyyətlə bütün əşyalarınızı yerləşdirə bilərsiniz. İndi isə ümumi sancıyı da göstərim, sonra mənzilin məlumatlarını və qiymətini nəzərdə çatdıracam. Bura isə ümumi sanitar qovşaqdır. Buranın çox gözəl təmiri var, genişdir. İlk öncə onu nəzərə çatdıram. Ara kəsmə duş kabinimiz yığılıb. İçərisi dediyim kimi genişdir. Bütün aksesuarlar da görürsünüz qoyulub hazır vəziyyətdədir. Divar içi unitaz, moidadır, su şilka. Yəni bir sözlə mənzil tam hazırdır. Sadəcə əşyaları yerləşdirib yaşamaq qalır. Mənzili məlumatdan bir daha nəzərə çatdırım. Yerləşir Həzəstanovda, Həzəstanov metrosundan piyada. Maksimum 10 dəqiqəlik məsafədədir. Yeni tikili binada yerləşir, yeni təmirli və yaşayış olmamış mənzildir. 3 otaqlıdır, ölçüsü 134 kvadratdır. 17 mərtəbəli binanın 8-ci mərtəbəsində yerləşir və mənzilin start olaraq qiyməti 255 min manat təyin olunub. Əlavə məlumat üçün göstərilən nömrə ilə əlaqə saxlaya bilərsiniz.